salam. İctimai radionun efirində xəbər vaxtıdır. Saat 15-i olan xəbərləri Aysa Rzaxanlının təqdimatında dinləyirsiniz. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva Rusiyanın dostluq ordeni ilə təltif olunması ilə əlaqədar Rusiya prezidenti Vladimir Putinə minnətdarlıq məktubu ünvanlayıb. Bilir ki, ölkələrimiz arasında münasibətlər strateji tərəfdaşlıq səviyyəsinə yüksəlib. Azərbaycan və Rusiyanın dövlətlər arası əməkdaşlığı çox əsrlik təməl üzərində təşəkkül tapıb. Azərbaycan və Rusiya öz münasibətlərini sülh, qarşılıqlı hörmət və mehriban qonşuluq əsasında qururlar. Dostluğumuz və səmərəli tərəfdaşlığımız ölkələrimizin və xalqlarımızın maraqlarına cavab verir. Regionda sülhə və sabitliyə xidmət edir. Rusiyada qəza inişi edən təyyarənin sərnişinləri möcüzə nəticəsində sağ qalıblar. Airbus A321 tipli sərnişin təyyarəsi quş dəstəsi ilə toqquşduqdan sonra Jukovski hava limanının uçuş eniş zolağından 1 kilometr aralıda qarqıdala həsinə sərt iniş etməli olub. Qəza zamanı 23 nəfər... Paineet ei mee tulta. Tähän kaikeni pisti, otin riski.